Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Haber verdiğimiz gibi bugün Qəbələ rayonunun Nohurquşlaq kəndində intihar hadisəsi baş verib. Bugün toy olacaq 23 yaşlı Aysun Abdurrahmanlı yaşadığı evin zirzəmisində özünü asıb. Aysun 2 il imiş, nişanlıymış. Bir neçə gün öncə nikahı və qız toy olub. Axşamdan toya hazırlıq görüldüyü üçün evdəkilər oyaq olub. Səhərə yaxın Aysunun evdə olmadığını görüb axtarmağa başlayıblar. Saat 5 radələrində isə onun cansız bədənini zirzəmdə tapıblar. Qızın nə üçün intihar etdiyi isə hələlik məlum deyil. Qeyd edək ki, bir müddət öncə Aysunun əmisi qızı da özünü güllələyərək intihar edib.